magistral tədris mərkəzinin ingilis müəlliməsi hər birini xoş gördü. Ümid edirəm yaxşısınız. Magistratura imtahanı çox az qalıbdı. Bəzilərimiz yeni qərar vermişik hazırlaşmağa, bəzilərimiz çoxdan başlamışıq. Amma işin ciddiyyətinin hələ indi fərqindəyik. Ona görə də bu aralar mənə tələbələr tərəfindən çoxlu suallar gəlirdi. Əsasən də nədən sonra nə olar, nə olmaz tipli. Mən evdən sonra of olmaz. Məsələn, oldan sonra sayılmayan isim olmaz, sayılan isim cəm olmalıdır və s. tipli suallardır. Mən də bunları 5 qayda içərisində bir hissəsini sizə izah edib dedim. Ki, özünüz də qeydləri götürə bilərsiniz. Qayda 1. All bütün deməkdir. Most əksəriyyəti, lap çox. More daha çox. Sonra some və any. Bir neçə, bir qədər sözündən sonra other, the other sözündən sonra sonra enough, kifayət qədər yerkəmiyyə sözlərindən olan a lot of, onun eynisi lots of-dur, eyni şeydir bunlar. Artıq yəqin ki, aramızda təxmin edən var ki, nədən danışacaq? A lot of, a plenty of. Gördünüz bunları cümlədə. Yadınızda saxlayın ki, bunlardan sonra isim gəlir. Yəni isim olar. Amma bu isim necə olar? Sayılan cəm isim olmalıdır. Əgər isim sayılandırsa cəm olmalıdır. Yəni heç bunların heç birindən sonra book təkcil gələ bilməz. Mütləq books cəmdə isim gəlməlidir. Və yaxud da dedik ki, sayılmayan isim də gələ bilər. Misal üçün buna deyirəm, oldan sonra ol bütün deməkdir. Gəldi books sözü, s olmasa olmaz, yəni mütləcəmdə olmalıdır. Və yaxud da oldan da sonra bir sayılmayan isim money işlədə bilərik. Yəni, hər ikisi olur. Sadəcə bunları əzbərləyirik, yadımızda saxlayıram. Bu qayda 1. Qayda 2-də nədən danışırıq? Nədən sonra isim olmaz? İsim olmaz nə vaxt? Mandan sonra isim olmaz. Soldan sonra isim olmaz. Törəmədən sonra isim olmaz. Sonra, yəni bunlara baxaq. Nan heç kim, heç biri deməkdir. Ondan sonra isim gəlmir. Amma nan ofdan sonra isə isim gələ bilər. Demək, biz qaydanı nəyə aid ediriksə, o mütləq ancaq onun özünə aiddir. Məsəl üçün, nanoqdan sonra isə isim verə bildik və hətta ondan sonra gələn ismi cəmdə verir. So isə elə-belə deməkdir, ondan sonra isim işləmir, ondan sonra həmişə sifət zərb gətirir. Yəni, soldan sonra isim yazmırıq. Törəmələr hansılardır? Birinci olaraq eləyəm. Məsələn, some, any, no, every. Bunlardan sonra törəmə, yəni bunları törəmə edən nədir? Somebody, someone, something, demək, somewhere məsəl üçün. Bunlardan sonra isim olmaz. İsim veriblərsə səhv götürür, veriblərsə də siz yazmalı olacaqsınız nəsə, ora isim yazmır. Yəni törəmədən sonra isim işlətməyir. Daha sonra bu qaydaya aid, digər bir səhv burada yazmıram. Demək, o zaman nə olur? Gəlin, baxaq. Səsküyü salı salasın. Demək, digər hissə nə edəcəkdir? Bu əvəzlikləri mine, yours, his, hers, our, sorry, hiss yazmadım. It's, ours, yours və theirs. Bunlar yəniyə vəzikləridir və adlanırlar isimsiz işlənən, yəni müstəqil yəniyə vəzikləridir. İsimsiz işlənən dediyimiz bunlardan sonra isim yazılır. Sadə bir nümunə içərisində deyirəm, this book is mine. Bu kitab mənimkidir. Mine mənimki mənasını verir və ondan sonra isim gəlir. Yəni, buralarda əgər bir isim yazılıbsa, demək orada ondan əvvəl mine yaza bilmək. Bu da qayda 2. Qayda 3-də nə edəcəm?
İşarə vəzifələri çox sadə qayda olduğu üçün onlara aid testlər yaza belə deyək, çətin testlər yaza bilmirlər deyək, yazmaq olmur. Ona görə də əsasən bizi bir dənə məqamda çalışdırmağa çalışırlar. O da hansıdır? Cümlənin bir yerində over there, over here, here məsəl üçün tipli sözlər yazırlar. Onları da biz görmədiyimiz halda cavablarda bir var, iki variant da, məsəl üçün ən azı iki variant testimizin cavabına uyğun gəlir. Amma bu sözləri görsək, over there və there orada, ora, orada deməkdir. Və bunlardan sonra tək isimdən, zət, cəm isimdən isə those işləyəcək. Və bunun digəri isə burada mənasını verən over here və here-dir. Bunlardan sonra isə tək isim olarsa this, cəm isim olarsa zət this işlənir. Bu da işarə vəziklərinə aid olan bir qayda. Davam edirəm. Qayda 4. Baxaq nəyə? Demək, əgər ki, nədən sonra of gəlməz, onun qaydasına baxaq. Ki, bəzi sözlər var ki, onları gördükdə, onlardan sonra of yazmaq olur. Bunlardan birincisi törəmə. Törəmələrdən sonra of olur. Bayaqki dediyimiz some, any, no, every. Bunlardan sonra törəmələr gələrsə, belə qeyd edək. Somebody, something. Bayaq yazdıqlarımız somewhere və someone. Bunlardan sonra qayda 4, of gəlməz. Bunlardan sonra of işlədə bilməli. Daha sonra, indi burada nəyə diqqət edirsiniz? Törəmələrdən sonra of gəlməz dedik. Amma no ilə evin özündən də sonra of gəlməz. No-dan sonra of olmaz, evidən sonra da yenə of işlədə bilmək. Diqqət edirsiniz nəyə? Some-dan və any-dən sonra isə of işlənə bilər. O halda ki, əgər burada isim gələcəksə, həmin ismin əvvəlində D artıqlı işlənmiş olsun. Yəni, biz D artıqlını görməliyik. Some və any-dən sonra of gələ bilir, o halda ki, əgər isim gələrsə, qarşısında mütləq D artıqlını işlətmiş olaq. Sonuncu qayda, bu isə kəmiyyət bildirən sözlərə aid olan qaydadır. Burada nədən danışırıq? Azərbaycan dilindəki kimi ingilis dilində də bəzi kəmiyyət bildirən sözlər var. Məsəl üçün, çox, az, lap çox, lap az. Bunların dərəcələrini nə ilə göstəririk? Burada nə ilə bilirəm? Every, very, to və so sözləri var. Deməli, bunlardan sonra many much sözlərini artırdıqda daha mənasını verdikləri üçün daha çox, daha az mənalıda işlədik. Gördüz, bunlar var. Bunlardan sonra işlədə bilər many, much, few və little. Digər birisi only-dir, yavrumuz ancaq. Only-dən sonra isə some, a little və little gələ bilər. Oh, sorry, a few. Digər, son biri qaldı, saç. Saçdan sonra isə a lot of işlədim. Yəni, a lot of işlənməlidir. Sadəcə saçda bir qayda var. Əgər saçdan sonra sayılan isim gələrsə, bu arada little sözü gələ bilər. O little da hansıdır? Balaca mənasında. Nümunə də göstərirəm burada. Məsəl üçün, such a little girl və yaxud da such little girls. Deməli, is artıqlı isə orada isim artıqlı. Demək, diqqət eləməliyik. Əgər saçdan sonra little varsa, baxın ismə. Əgər isim saylandırsa, demək, biz o zaman götürə bilərik, saçla little işlətə bilərik. Saylmandırsa, orada biraz az mənasında da işlətmək olmaz. Bu da sonuncu qaydamız idi. Qayda 3 mi yazdım? Qayda 5 idi. Gələn dərslərdə görüşənə qədər sağ olun, hələlik.